Salam, değerli Səs TV izleyiciləri, gündən efirdədir. Bugünkü qonaqlarımız öz fərqliliklərlə seçilirlər. Deməli, eyni zamanda mövzumuz da futboldan olacaqdır. Daha dəqiq desək, mövzumuz İrəvan Futbol Klubu haqqındadır. Bildiyimiz kimi, Cənab Prezident İlham Əliyev dəfələrlə öz çıxışlarında vurğulayıb ki, Qərbi Azərbaycan, İrəvan, Zəngəzur qədim Azərbaycan, tarixi Azərbaycan torpaqlarıdır. Və bugün artıq İrəvan Futbol Klubunun fəaliyyət göstərməsi də belə deməyə əsas verir ki, biz öz tariximizi yaşadır və öz vətənimizə, tarixi torpaqlarımıza qayıtmağımız üçün fəaliyyətimizi bütün sahələr üzrə inkişaf elətdiririk. Eləcə də İrəvan Futbol Klubunun fəaliyyəti, İrəvan Futbol Klubunun futbol aləmində çıxışı artıq bu reallığı sübut edir. Beləliklə, bugünkü qonağımız İrəvan Futbol Klubunun prezidenti Zahid Niyazəliyev. Hoş gəlmişsiniz. Və İrəvan Futbol Klubunun vice-prezidenti Qasım Süleymanov. Hoş gəldiniz. Hoş gəlmişsiniz. Və ilk sualımız belədir, Zahid müəllim. Necə oldu ki, bu klub yarandı? Ümumiyyətlə, haradan qaynaqlandı? Təşəbbüs necə oldu? Zəhmət olmasa bu barədə məlumat verəmiz. Mən bu sizin sualınıza bu qaydada cavab verə bilərəm ki, Müzəffər Ali Başkomandanımız, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Qərbi Azərbaycan torpaqlarının, İrəvanımızın, Zəngəzurumuzun, Göyçə mahallımızın qədimi Azərbaycan torpaqları olduğu üçün bizdə də belə bir təşəbbüs yarandı. Cənab Prezidentin dəstəyi ilə və Qərbi Azərbaycan icmasının rəhbəri, hörmətli millət vəkili Əzəl Əkbərlinin səyi nəticəsində belə bir ideya ortaya atıldı ki, biz də Qərbi Azərbaycan icmasının nəzdində İrəvan Peşəkar Futbol Klubu yaradıq və Azərbaycan idmanına və Azərbaycan Prezidentinə öz köməkliyimizi, öz tövsiyəmizi idmanda nailiyyətlərimizlə verək. Və mən bildiyimə görə bu, siz ictimai dəstək də almışsınız və burada müəyyən bu idman aləmində kifayət qədər nüfuzları olan şəxslər də iştirak ediblər. Onlar kimlərin adlarını çəkə bilərsiniz? Mən Qol Güləşdirmə Federasiyasının birinci vice-prezidenti, uzun müddət Azərbaycan idmanında böyük töhfələri olan və canlı karifə edəyərəm Rəhim müəllimin böyük dəstəyini görmüşəm. Bəli, Rəhim müəllimin böyük dəstəyini görmüşəm. Bir məşqçi kimi, bir peşəkar idmançı kimi yetişməyimdə Rəhim müəllimin çox böyük xidmətləri var. Mən onun bir müəllimim olaraq da heç bir xidmətlərini dana bilmərəm. Və onun da yəni bu təşəbbüsə qoşulması? Bəli, təşəbbüsə qoşulmasında, bəli, İrəvanımızın canlanmasında, onun bu idman aləmində öz nüfuzunun, öz böyük, necə deyərlər, idman xadimi olmağının nəticəsində də onun da bu klubun yaranmasında böyük xidmətləri var. Və Zahid müəllim, eyni zamanda digər bir sual yaranır. İrəvan Futbol Klubu yaranarkən, yəni hər şey sıfırdan mı başladı? Yəni bu, biz bildiyimiz kimi bir komanda yaranarkən onun artıq bir stadion təminatı olmalıdır, futbolçularının geyim təminatı olmalıdır və digər o tələbatları ödənilməlidir və eyni zamanda o futbol klubuna cəlb olunanlar neçə yaşlı gənclərdir, yeni yetmələrdir? Ümumiyyətlə, bu haqda bir öz fikirlərinizi bilməliyiniz. Mən biz yeni yarananda demək olar ki, heç nəyimiz yox idi, sadəcə yığılmışdıq gənclərdən ibarət, 17-18-19 yaşlı ibarət futbolçulardan yaş qruplarından ibarət idi, sadəcə stadionumuz yox idi, məhəllə stadionlarında biz məşq keçirdik. Məhəllə-məhəllə. Sonra bizim çox hörmətli millət vəkilimiz Əz müəllim Ələkbərliyə biz yaxınlaşdıq. Qərbi Azərbaycan icmasının rəhbərdir. Əz müəllim İrəvan Futbol Klubunun bugünkü səviyyə qəlb çıxmağında böyük xidmətlər var. Əz müəllim bizə formalar, toplar, stadionların təşkil olunması, komandamız İrəvan Futbol Klubu 2019-cu ildə rəsmi dövlət qeydiyyatından keçib Qərbi Azərbaycan icmasının sədri və icmanın ideyaları nəticəsində qeydiyyatdan keçib. Deməli, rayonlara biz yarışa gedirdik. Bunların hamısını hörmətli Əziz müəllim, hörmətli millət vəkilimiz və Qərbi Azərbaycan icmasının rəhbəri Əz müəllimin təşəbbüsü ilə olan şeylərdir. O bizə dayaq verdi, o bizə qüvvət verdi. Stadionumuzun təşkil olunmasında, digər problemlərimizin həll olunmasında bir, belə demək olar ki, Əz müəllimin böyük xidmətləri var. Biz heç vaxt dana bilmərik. Orada Əz müəllimlə də yanaşı Əz müəllimin aparat rəhbərimiz var. Qərbi Azərbaycan icmasının Əbdüləli Həsənovun, sonra klubun vice-prezidenti Qasım Süleymanovun, Abdullayev Ramin vice-prezidentimizdir. Bunların da böyük xidməti var və mənim müəllimim, mənim necə deyərlər, axsaqqalım, böyüyüm, Rəhim müəllimin də xüsusi xidmətləri var.
Və belə deyək də, sualım Qasım müəllimə olacaqdır. Sizin vice prezident olaraq bu klubdakı fəaliyyətiniz yəni nədən ibarətdir və əsasən bu klubun belə deyək də, bu mətbuat işi və yaxud bu ictimaiyyətə təqdim olunma işi necə aparılır? Çox sağ olun sual üçün. Elə qeyd etdiniz o həmin o işlərin hamısını hal-hazırda mən görürəm müəyyən perspektiv olaraq. Deyək ki, media bağlı sualların cavab verilməsi, hazırda klubda gedən müəyyən işlərin aparılmaqla bağlı bütün hər şey hazırda mənim öhdəliyimdədir. Yəni mən cavablandıram. Bəs belə deyək də, siz bu işin deməli aparılma sistemi olur da. Bəli. Deyək ki, məsəl üçün bir futbol klubunun mətbuat işini aparırsınızsa, siz daha öncə də bu işlə məşğul olmuşsunuz? Bəli, bəli, bəli. Mən özüm 2013-dən deməli belə şeycə əvvələ baxdı 2008-də, amma ən son olaraq 2013-dən başlamışam bu işlərə. Özüm İstanbulda və Almaniyada da SMM üzrə müəyyən kurslardan keçmişəm və ilk olaraq buraya gələndə elektron servis adlı SMM şirkəti adlardan biri mən olmuşam. Zaten sonra mən də bir çox medialarda işləmişəm, bir çox saatlərdə işləmişəm və son təcrübəniz olubdur. Bəli, bəli, təcrübə və son olaraq da 2019-cu ilə 2018-ci il 19 arasında da Corner Azadlı İdman saytında təsisçi olmuşam. Yəni bu işdən özüm həvəskar olaraq belə deyək, bu yola çıxmışam və bunu da nəzərdə tutmuşam. Artıq peşəkarlığa doğru gedirsiniz. Zadı müəllim, belə görünür ki, yəni bu ətrafa artıq yığılan peşəkarlar komandasıdır və bir balaca İrəvan futbol klubunun çıxışları əldə etdiyi uğurlar haqqında danışardınız zərbətiniz. İrəvan futbol klubu müəllim 2019-cu ildən Azərbaycan Futbol Federasiyasının region liqasında çıxış eləyir. Birinci il çıxışımızda komandamız gənc və gənc olmağına baxmayaraq öz qrupunda üçüncü yeri tutdu. Bildiyimiz kimi pandemiya olduğu üçün müəyyən səbəblərdən bir il çempionat olmadığına görə indi hal-hazırda bu boşluqdan istifadə edərək Futbol Federasiyası və İdman Gəsər Nazirliyinin təşəbbüsü ilə Milli Olimpiya Komitəsinin 30 illiyinə həsr olunmuş və məşhur futbolçumuz Banşevskinin 76 illiyinə həsr olunmuş turnirdə İrəvan Futbol Klubu 6 komanda arasında ikinci yer tutdu. Gümüş medala layiq görüldü. Və diplomlarınızı da gətirmişsiniz deyirsən. Bəli, diplomlarınızı da zərbətinizi təqdim eləyin. Deməli, Futbol Federasiyası tərəfindən təqdim olunan diplomumuzdur bu bizim. Məlim, ikinci yer diplomumuz. İdman Gənclər Baş İdarəsi tərəfindən təqdim olunan diplomumuzdur. Yəni futbolçularımızın və klub rəhbərlərimizin və Aqsaqqalımız və klubun fəxri prezidenti Əziz Ələkbərliyə də verilmiş diplomdur. Bu da İdman Gənclər Nazirliyi tərəfindən və həmin turnirdə İdman Gənclər Nazirliyi tərəfindən bizə fəxri fərman da verildi ikinci yer tutduğumuza görə və demək olar ki, həmin turnirin ən yaxşı məşqçi titulu da İrəvan Futbol Klubunun prezidenti olaraq ələrik komandanın baş məşqçi səlahiyyətlərini də icra edirəm, mənə təqdim olundu. Təbrik edirəm. Medallar da var deyəsən. Bəli, medallarımız da var. Futbol Federasiyamızın istehsalı olan da onların təşəbbüsü ilə hazırlanan medallarımız var ki, hansı ki standartlara uyğun və gözəl bir Banşevskinin xatirəsinə həsr olunmuş və həmçinin də Milli Olimpiya Komitəsinin 30 illiyinə həsr olunmuş. Bəli. Turnirin medallarıdır. Təbrik edirik bu uğurlarınıza görə. Və o gün olsun, arzu eləyək ki, siz artıq Premier Liqaya qədər gəlib çıxasınız və Premier Liqa demişkən, hazırda harada, hansı belə deyək də, divizyonda çıxış edirsiniz və növbəti mərhələlərə keçmək üçün qarşınızda hansı tələblər dayanır? Bax, bu var bizə. Biz İrəvan Futbol Klubu olaraq Futbol Federasiyasının Regional Futbol Liqasında çıxış edirik, amma biz bir İrəvan Futbol Klubu olaraq Azərbaycan Futbol Federasiyasının birinci liqasında çıxış etməyə iddialıyıq və həmin iddiamızı ərzə ilə, müraciətlə həmin qurumlara çatdırdıq. Birinci liqada çıxış etmək üçün İrəvan Futbol Klubunun bütün parametrləri Azərbaycan Peşəkar Futbol Liqasının bütün tələblərinə uyğundur. Və biz ümid edirik ki, Azərbaycan Futbol Federasiyasının Profesional Futbol Liqası bizi birinci divizyona bir İrəvan Futbol Klubu olaraqdan
İnşallah yaradacaklar. Çünkü artık biz belə deyək işte, bu eyni zamanda Cənab Prezidentimizin biz hatırlattığımız o bəyanatı ki var ki Zəngəzur da, İrəvan da, Göyçə də qədim Azərbaycan, tarix Azərbaycan torpaqlarıdır. Və o belə deyək ki, tezisi reallaşdırmaq üçün bu kimi kluba böyük bir dəstək göstərmək lazımdır və bu dəstəyin məhz Azərbaycan Futbol Federasiyası tərəfindən göstəriləcəyinə ümid edirik və qarşıda deyək ki, sizin növbəti oyunlarınız gəlir. Bundan öncəki turniri neçənci yerdə başa vurdunuz və qarşıda hansı komandalarla qarşılaşacaqsınız? Bu turnirlərdə bu barədə zəhmət olmasa danışın. Öncədən Rövşən müəllim, mən Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandana öz minnətdarlığımı bildirirəm İrəvan Futbol Klubu rəhbərliyi adından və öz adımdan. Çünki Azərbaycan prezidentimiz Müzəffər Ali Başkomandamız Cənab İlham Əliyev Azərbaycan idmanına verdiyi göstərdiyi köməklər, göstərdiyi qayğılar dünya miqyasına, dünyaya sığmaz bir şeydir. Yəni, idmanımız belə götürəndə Cənab Prezidentimizin adı ilə bağlıdır. Çünki bütün idman növlərində göstərilən maddi, mənəvi, texniki bütün şəraitlərin hamısı Cənab Prezidentin səyi nəticəsində olub. Biz bir idmançılar olaraq, bir idmançı ailəsi olaraq biz Cənab Prezidentimizə öz minnətdarlığımızı bildiririk. Yeri gəlmişəm, bu yaxınlarda da idmançılarımızla böyük bir görüş keçirdik. Bəli, Cənab Prezidentimizin idmançılarla bir böyük görüş oldu. Həm mini futbol komandamızın Avropa çempionu olmaq münasibətilə, həm güləşçilərimizin Avropada yüksək İslam oyunlarında böyük nailiyyətlər əldə etməsi, Paris Olimpiadalarımızın böyük nailiyyətlərinə qədər idmanı yenə də ənənəvi olaraq idmançılarımıza göstərdiyi qayğı, Cənab Prezidentimizin elədiyi bütün bu maddi, mənəvi dayaqlar hamısı göz qabağındadır. O ki, qaldı komandamıza. Komandamız adını çəkdiyim bir yaxud ki, Banşevskinin və Milli Olimpiya Komitəsinin 30 iliyinə həsr olmuş turnirdə ikinci yer tutdu. Orada biz demək olar ki, Abşeron komandası ilə, Mübariz komandası ilə, Cəsur komandası ilə, Binəqədi komandası ilə, bu komandaların hamısı ilə görüşdük və ikinci yerə layiq göründük. Oktyabr ayının axırında və ortalarında region liqası başlayacaq. Biz orada yenə Qusarın Şaxta komandasını, Xaçmaz komandasını, Qusarın Şirnovka komandasını, Cəbrail komandasını, Dirçəliş komandasını, Mübariz komandasını, İskəndər Cavudov adına akademiyanın komandasını bu komandalarla qarşılaşacaq. Deməli, çox gözəl. Zahid müəllim, hazırda siz bizim belə deyək, işte, milli futbolumuzun belə tanınmış simaları olubdur. İndi elə İskəndər Cavudov çəkdiniz, Maşallah Əhmədov, belə deyək, Təllan müəllim, İqir Panamaryovdur, Əsgər Abdullayevdir, mən yanılmıramsa bizdə bu Yaşar Babayev, Adil Babayev, Lüçkin var idi, Lüçkin, bəli. Onlarla bir hansısa bir belə fikir mübadilələri aparırsınızmı? İskəndər müəllim, İskəndər müəllimdir, Maşallah müəllimdir, Ağasəlim Mirzavadovdur, çox hörmətli bizim məşhur futbolçumuz, hal-hazırda Futbol Federasiyasının vitse prezidenti, hörmətli Vaqif Sadıqovdur, Səməd Qurbanovdur, Səməd Qurbanovla yox, sonra Şahin Diniyevdir, Əsgər Abdullayevdir. Bunlarla biz İrəvan Futbol Klubu haqqında, tam bu futbolun inkişafı haqqında müəyyən söhbətlərimiz, görüşlərimiz olub. Onlar da futbolumuzun inkişaf eləməyində böyük səyləri var. Veteranlarımızın. Çox gözəl. Təbii ki, hər bir inkişafın qarşısında müəyyən arzu olunan və əslində arzu olunmayan problemlər də olur. Yəni, problemsiz həyat yoxdur. İnsanlar da o problemə qarşı belə deyək, mübarizə aparırlar və onun dəf olunması üçün, onun aradan qaldırılması üçün müəyyən güclərini, biliklərini ortaya qoyurlar. İrəvan Futbol Klubunun qarşısında yəqin ki, problemlər də deyənib. Yəni, o problemlər varmı ümumiyyətlə? Hansı problemlərdir? Yəni, sizin inkişafınızın qarşısını ala biləcək hər hansısa bir problem varmı? Bizim İrəvan Futbol Klubunun hər bir idman cəmiyyətində olduğu kimi, hər bir ailədə olduğu kimi müəyyən problemlər var ki, hansı ki o problemləri də inşallah Allahın köməkliyinə biz Azərbaycan Respublikasında yaşayırıqsa, bizim prezidentimiz çox hörmətli cənab prezidentimiz İlham Əliyev isə bu problemlərin hamısı həll olunan problemlərdir. Biz prezidentimizə güvənirik və icmamızın rəhbəri millət vəkili Əziz müəllimə güvənirik. Başda prezidentimiz olmaq şərtilə. Bir mənalı, bir mənalı. Bəli. Yəni, təbii ki, cənab prezidentimizin idmana göstərdiyi diqqət və qayğısı hər zaman öndə tutulubdur və bu gün də biz onu müşahidə edirik. Sadəcə, mən sualımı ola bilər ki, biraz dolayısı ilə verdim.
Bizim mən futbolumuzun problemlerinden danışmak istedim. Futbolumuzda müəyyən problemler yaşanır. Bəli, klub komandalarımız, Qarabağ komandası öz sözünü deyir. Artık UEFA Ligasında da öz sözünü deyəcəkdir. Yer gəlmişən bir gün deyəsən oyunu da var. Ümumiyyətlə, bizim o futboldakı problemler barədə nə danışarımız? Deyək ki, yalnız yani İrəvan futbol komandasından getmiş söhbət. Söhbət ümumiyyətlə prinsipial məsələlərdən gedir. Rövşən mənim, mən sizə yenə də demək istəyirəm ki, Azərbaycan futbolunda reallığı demək lazımdır, açıqlığı demək lazımdır, problemlər var. Amma bu problemləri necə prizmadan baxmaq lazımdır? Bir yaxda mən qeyd elədiyim kimi, hörmətli prezidentimiz və Milli Olimpiya Komitəsinin prezidenti Müzəffər Ali Başkomandanımız idmanımızın hər bir növünə dövlət səviyyəsində özü bir idmançı olaraq da yüksək səviyyədə bütün köməkləri edir. Amma futbolumuzda dövlətimiz tərəfindən qayğının olmasına baxmayaraq, futbolumuzda müəyyən zəifləmə var. Buna açıq reallığına demək lazımdır. Tək Qarabağ komandasının, Qarabağ bizim canımızdır, ürəyimizdir, onun uğurları hər bir Azərbaycanlının, necə deyərlər, sevincidir, baş tacıdır. Ancaq müəyyən futbolumuzda müəyyən problemlər var. Mən sözünüzü kəsirəm. Elə hardasa bir xarici ölkədə Azərbaycan futbolu haqqında bir söhbət danışılanda ilk növbədə Qarabağ və Neftçi komandasının adı çəkilir maksimal olaraq. Yəni başqa komandalar tanınmır. Hətta oynasalar da belə məsələn Qəbələ futbol klubu nə zamansa oynayıbdı da Avropa Avroliqalarda oyunlar oynayıbdı. Digər bir iki komandamız olubdu. Zirə oynayıbdı. Amma onları tanımırlar. Faktiki olaraq bir Qarabağı tanıyırlar, bir də Neftçi klubunu tanıyırlar. Bax bunun problemi necə aradan qaldırmaq olar? Mən sizə bir dənə Rövşən müəllim onu bildirim ki, dövlət tərəfindən futbola qayğı göstərilir. Amma futbol təsərrüfatı ilə məşğul olan təşkilatlarda ayrı-ayrı şəxslər biraz futbolumuzu canlandırmalıdır. Futbolu diqqət mərkəzinə gətirməlidir. Müəyyən proqramlar var ki, yüksək səviyyədə Azərbaycan futbolunu ayağa qaldırmaq asandır. Misal üçün, bizim Azərbaycan xalqı çox istedadlı, xalqda bizim bölgələrimiz var. Hər bölgədə biz bir dənə yüksək səviyyəli, yəni reallıqda olan akademiyalar, kağız üstündə olan akademiyalar bizə lazımdır. Real akademiyalar, misal üçün, Cənub bölgəsində, Şimal bölgəsində, Qərb bölgəsində, Aran rayonları bölgəsində elə bir akademiyalar yaratmaq olar ki, 5 il müddətində, 10 il müddətində bizim Azərbaycan futbolu dünya çapında futbolçular yetişdirirlər. Çünki biz istedadlı xalqıq, biz istedadlı millətik. Bizim özümüz də bilirsiniz ki, post-sovet məkanı vaxtında bizim istedadlı futbolçularımızdan Banişevski, Ələkbər Məmmadov, İskəndər Cavadov, Liçkin, Arif Əsədov, İvir Panamaryov. Bunlar hamısı gənc komandalarda olimpiya çempionu olan futbolçularımızdır. Yəni, Qafqaz insanları həmişə futbolda, necə deyilər, bir texniki göstəriciləri həmişə yüksək olur. Sadəcə futbolun başında olan bəzi adamlar özlərini yeniləməlidirlər. Futbolumuzun inkişafına addımlar atmalıdır. Yerində saymaq lazım deyil. Mən sizin sözünüzə bir icazə versəniz, düzəliş edin. Buyurun, buyurun. Özlərini yeniləməlidirlər. Əgər özlərini yeniləyə bilmirlərsə, bəli. Onlar yenilənməlidir. Yenilənməlidir, bəli. Çünki artıq, belə deyək də, baxın, Azərbaycanın idman aləmində öz mövqeyi, öz qalib sözü var, öz zəfər sözü var. Demək olar ki, bütün idman sahələri üzrə Azərbaycan idmanı bütün sahələr üzrə belə deyək, liderlik mövqeyini təsdiq eləyir. Bizim möhtəşəm idmançılarımız öz çıxışları ilə bayrağımızı beynəlxalq arenalarda yüksəkliyə qaldırır. Yeganə olaraq bizim futbol cəhətdən çatışmayan məqamlarımız var. Və həm də siz bir məşqçi kimi, məsələn, gənclərin, yeniyetmələrin futbola cəlb olunması və onların real futbolçu kimi yetişmələri üçün hansı deyək ki, tövsiyələrinizi verə bilərdiniz? Mənim Azərbaycan futbolçularına, gənclərinə mən o tövsiyələrimi vermək istəyirəm ki, onlar yaşadığı ölkəmizdə, Azərbaycanımızda, yəni böyük uşaqlarda 17-18-19 yaşları var. Artıq görürlər ki, dövlətimiz hər bir sahə üzrə öz qayğısını, öz necə deyərlər, köməkliyini əsirgəmir. Və Azərbaycanda da güclü futbolçular yetişə bilər. Çünki bizim futbol ənənəmiz var. Əgər bu bizim Azərbaycan futbolunda Banişevskilər, İskəndər Cavadovlar, Maşallah Əhmədovlar, İqir Panamaryovlar, Lıçkinlər yetişibsə, deməli bunun davamı var. Biz onları həmişə, mən o gənc futbolçulara bunları örnək göstərirəm ki, biz məşq eləyib
dövlətimizin bizə göstərdiyi səy nəticəsində, göstərdiyi şəraitlər, yaratdığı şəraitlər nəticəsində biz güclü futbolçu ola bilərik. Biz bir istedadlı millət olaraq buna qadirik. Amma ayrı-ayrı şəxslərin əngəlləri var. Amma ayrı-ayrı o futbolda, təsadüfən futbolda olan şəxslər futbolumuzun inkişafı üçün müəyyən maneələr yaradırlar. Bəs futbolumuzun məşqçilər sferası haqqında nə deyə bilərdiniz? Deyək ki, komandalardakı məşqçilər və yaxud ümumilikdə götürənlər. Mən nə deyə bilərəm, Rövşən müəllim? Futbol təsərrüfatında, yəni Futbol Federasiyası elə bir təşkilatı iş aparmalıdır ki, Azərbaycanda, misal üçün, türklər 90-cı illə qədər Azərbaycan futbolu türk futbolundan üstün səviyyədədir. 90-cı ildən sonra onlarda yüksəlmə getdi, bizdə yenmə getdi. Onlar hansı metodu əlatdılar? Misal üçün, türk qardaşlarımız öz futbollarının başına Almaniyadan güclü mütəxəssis gətirdilər. Onlar o güclü Alman mütəxəssislərin yanına gənc türk mütəxəssislərini yerləşdirdilər. O Alman mütəxəssislər həm futbolçu yetişdirdilər, həm də məşqçi. O məşqçilərin adlarını mən saya bilərəm: Mustafa Dənizli, Şənol Günəş, Fatih Terimlər, Ziya Doğanlar, Səməd Aybabalar. Yəni Babilənçi məşqçilər yetişdi. Futbol Federasiyasının işi və məqsədi nədir? Avropadan samballı məşqçilər gətirməlidir. Azərbaycanda istedadı, talantı olan güclü məşqçiləri onların yanına yerləşdirib onlara təcrübə, peşəkarlıq gətirməlidir ki, o məşqçilər Azərbaycan uşaqlarına Avropa standartlarına uyğun təhsil verə bilsinlər, futbol təhsili verə bilsinlər. Aydındır. Elə eyni sualı mən Qasım Əhmədə vermək istəyərdim. Qasım Əhmədə, məsəl üçün, futbol akademiyası yaradılmalıdır, real futbol akademiyaları fəaliyyət göstərməli yerlərdə. Sizə elə gəlmirmi ki, əslində məşqçilər üçün də bir akademiya yaradılmalıdır? Əlbəttə ki. Futbol məşqçiləri üçün. Əlbəttə, yəni hər bir bölgədə futbol akademiyası yanaşı məşqçilər akademiyası da olmalıdır ki, istərsəməz onlara yol göstərən, yön göstərən, o texniki şeylə izah edən biri olmalıdır. Məsələn, siz Türkiyədə fəaliyyət göstərmişsiniz də, hətta könüllü olaraq, belə deyək də, o müxtəlif futbol klublarının fəaliyyətlərinə öz yardımlarınızı, təşəbbüslərinizi göstərmişsiniz. Ümumiyyətlə, oradakı yanaşma ilə buradakı yanaşma arasındakı fərqi istəyərdim danışardınız. Yəni, təbii ki, yəni, oradakından müqayisə etdikdə, yəni, fərq var, yəni yoxdur demək olmaz. Sadəcə olaraq belə deyim, bizdə yəni o səviyyə çatmamaq deyə bir şey yoxdur. İstəsə yəni o səviyyə çatar, hətta onlar da keçə bilər. Onların bizdə səviyyələri nədir? Yəni onlar axı necə edirlər ki, türk futbolunun adını belə deyək də, yəni onlar yaza bilirlər. Necə deyim? Onlar da bizdə baş məşqçi gənclərə, məsələn, adi bir amatör liqasında hansı bir gənclərə çox örnəklə, çox yol göstərmişsin. Çox sıxmaq yoxdur, boğma yoxdur, belə deyək şey olar deyəndə, yəni necə deyək, ona başlıq göstərmə, yön göstərməcə həttən çox örnək verirlər. Hansı çıxışdırma və yaxud da bir yolu saxdırma kimi bir şeylər yoxdur. Və bu cəhətdən də o futbol saatı öz üzərində müəyyən irəliləşdə apara bilir. İnkişafında mütləki rol oynayır bu. Yəni baş məşqçidən çox şey əsləyir. Və yəni məşqçilər korpusu istəyirsiniz indi olmalı. Əlbəttə bizdə məşqçilər korpusu olsa, məşqçilər şey olsa, akademiyası da olsa, bu da yəni öz tövbəsini mütləki verəcəkdir. Bəs Türkiyədə də belə bir variant mövcuddur ki, xaricdən məşqçilər gəlib yerli məşqçilərə belə deyək də, öz bilgi və bacarıqlarını öyrədirlər. Orada var mı elə bir akademiya? Bəli, bəli, əlbəttə ki olur. Fəaliyyət göstərir. Beşim əmim, üzr istəyirəm, Qasım əmimin sözünə qüvvət olaraq bir məsələni də sizə qeyd edim ki, Türkiyə Respublikasında belə bir addım atlar. Misal üçün, milli komandanın başında, digər böyük klubların başında Mustafa Dənizli kimi, Fatih Terim kimi, Şənol Günəş kimi dahilər olurdu. Onların müəyyən dövrlər oldu ki, onların biraz maliyyəsizliyi oldu və orada gənclərə yol açıldı. Misal üçün, görün o dahilərdən sonra kimlərə meydan verildi? Şənol Günəş, Ərsun Yanal, Aykut Kocaman, Ziya Doğan, Səməd Aybaba belə. Bizdə, amma Azərbaycan futbolunda mən sizə adi bir Premier Liqamızda bir misal çəkim. Misal üçün, Premier Liqanın X1 komandasında bir məşqini çıxardılar. O məşqinin zəif nəticəsinə görə bunu göndərdilər ona, ta elə bir ki, Azərbaycanda məşqi yoxdur. Digər həmin o biri klubdan çıxan məşqini gətirirlər bura yerdək. Qardaşım, Azərbaycan xalqı istedadlı xalqdır. Orada güclü məşqçilər var. Bunlara da meydan vermək lazımdır. Bunlara da yol açmaq lazımdır ki, bu gənc məşqçilər öz istedadını göstərsin. Məşqçinin istedadı göstərmək yeri Premier Liqadır da. Onun o aşağı yaş qruplarında bizdə futbolda bir o qədər reklam yoxdur. Gərək bu istedadlı məşqçilərə Premier Liqada bir yer verərsiniz ki, onlar da bir istedadını göstərsin. Bəlkə bunlarda elə bir açılmayan şeylər var ki, Azərbaycan futbolunu inkişafa qaldıracaqlar. Bəlkə də o məşqçi kimi bəli, dünyada öz sözünü dünyada öz sözünü deyəndə Azərbaycanın super klubları, Avropa klublarını gətirən elə bəlkə həmin məşqçi, həmin o dediyim ki, arxada qalan siyahının içərisində bir məşqçi kimi belə deyək də,
yani yalnız bizim futbolu nəzərdə tutmuram. Bir komandanın uğrunda məşqçi və 11 nəfər futbolçu deyək. Arasında neçə faiz bölgə aparar biz? 100%-lıq deyək ki, nöqtəyi nəzərdən. Futbol bir kollektiv oyundur, Rövşən müəllim. Mən orada heç bölgə faizini eləməzdim. Futbol yəni, komandası, mən üzr istəyirəm belə bir şeydir. Futbol klubu bir, necə deyilə, bir qarmoniya təşkil edir. Orada istər texniki arxa planda olan insan, stadionun demək olar ki, qapısından tutmuş klub prezidentinə qədər orada vəhdət təşkil olmalıdır. Hamının öz dərəcəsində əməyi var. Azarkeşlər 13-cü azarkeş futbolçu adlanır. Azarkeşlər nə demək istəyirəm ki, o bir kollektivdir. Orada hamının, orada bir dənə o adını çəkdiyimiz qolların biri zəif olsa futbol komandasından belə söhbət gedə bilməz. Orada hər şey bərabərlik təşkil etməlidir, birlik təşkil etməlidir. Aydındır. İndi bu İrəvan Futbol Klubuna da biz o nailiyyətləri arzu edirik. İnşallah bir komanda olaraq, nəinki Azərbaycanda, həm MDB məkanında, həm də ki dünyada, Avropada öz sözünü deyəcək yaxın zamanlarda. Və biz inanırıq ki, əgər futbol klubunun tərkibində sayılıb seçilmiş başda Əziz müəllim olmaqla, Rəhim müəllim olmaqla və digər o bizim o Əbdüləzim müəllim olmaqla, Əbdüləli müəllim, Qasım müəllim, Ramin müəllim. Yəni bu insanlar olmaqla artıq bu futbol klubunun əsası, təməli qoyulubdur və möhkəm əsaslara söykənir. Və ümid edirik ki, İrəvan Futbol Klubu yaxın zamanlarda həm də Premier Liqada sözünü deyəcəkdir. İnşallah. Sizdə belə bir təşəbbüs olubmu ki, Premier Liqada olan aparıcı bir komanda ilə oyuna çıxasınız, bir məşq oyununa və yaxud yoxlama oyununa? Bu ilki proqramımızda, indi biz hal-hazırda fiziki hazırlıq proqramındayıq, yəni komandanın təməl mərhələsini qoyuruq. Bizim planımızda var ki, fiziki hazırlığımızı təlim məşq toplantılarını bitirdikdən sonra komandanın bir 5-6 dənə dostluq görüşü, yoldaşlıq görüşü keçiriləcək ki, hansı planımızda var ki, Premier Liqanın hansısa bir komandalarından ya Zirənlə mi deyə, ya Qəbələnlə mi, ya Neftçi komandası, ya Qarabağla bir yoldaşlıq görüşü. Fərqi yoxdur, hesab necə olursa olsun. Əsas odur ki, potensiallı yoxlama və komandanı testdən keçirmək ki, bu gənclər gələcək üçün bir işıq verirmi bizim üçün? Bir də Rövşən müəllim. Bəs belə deyək, ehtiyat eləmirsiniz ki, həmin o Premier Liqadakı komandalar sizin yaxşı oyunçularınızdan kimlərisə gözaltı eləyib? Biz, mən sizə qeyd etdiyim kimi Rövşən müəllim, biz Azərbaycan Respublikasının, Azərbaycan xalqına və Müzəffər Ali Baş komandanına xidmət edirik. Əgər bu futbolçular Azərbaycan futbolunun inkişafına böyük töhfə verəcəksə, bütün klublarımıza bizdəki olan futbolçular böyük məmnuniyyətlə belə. Bu bizim üçün bir fərqdir. Bir de mən bir məşqçi olaraqdan bir arzum var, Allahımdan belə bir diləyim var ki, mən istəyərdim ki, İrəvan Futbol Klubu ilə Müzəffər Ali Baş komandanının rəhbərliyi etdiyi Azərbaycan Respublikasına ilk UEFA kuboklarını mən gətirənlərdən olum. İnşallah. Belə bir arzuya, belə bir duaya biz ancaq inşallah deyə bilərik. Və son söz olaraq, arzularınızı zəhmət olmasa. Son söz olaraq. Bahadır arzularınızı. Yəni bu arzuydu, digər arzularınızı da deyin. Qoy bizim arzum nə ola bilər? Mənim vətənim üçün, xalqım üçün gözəl firavanlıq olsun, sülh olsun, Azərbaycanımız bütöv olsun. Amin. İstəyərdim ki, Ali Baş komandanımın, Cənab Prezidentimin rəhbərliyi altında bu respublika çiçəklənsin. Onun bütün ideyalarını da Allah təala Cənab Prezidentimin bütün ideyalarını da yerinə yetirsin. Ürəyində Azərbaycan üçün nə proqramlar tutubsa onların hamısı yerinə yetsin. Və arzularımızdan biri İrəvan Futbol Klubunu peşəkar bir klub səviyyəsinə çatdırıb Çempionlar Liqasında, UEFA Liqasında qərbi Azərbaycan torpaqlarının bir komandası kimi dünyaya təqdim etmək, yaxşı futbolçular yetişdirmək, dövlətimizə, xalqımıza, millətimizə, rəhbərlərimizə xidmət etmək, Qərb Azərbaycan izmasına, Əz müəllimin üzünü güldürmək, yəni bu boyda bizə kömək edir. Bax, idealarımız, arzularımız budur. İnşallah Allah qala. Yəni zəhmətlər yerə dəyməsin. Dəyməsin yerə, bəli. Qasım müəllim, bayaq elə o kulis arxası söhbətimizdə demişdiniz ki, nəinki İrəvan klubu, deyək ki, Göyçə klubunu da yaratmaq lazımdır. Nə bilim, Zəngəzur klubunu da yaratmaq lazımdır. Mehri klubunu da yaratmaq lazımdır. Yəqin ki, bu istiqamətdə də sizin gücünüz belə görəm, yalnız belə deyək, tabi gələcəyə doğru hesablanıbdır, yaxın gələcəyə doğru
Yəqin ki, sizin bu arzunuz da yerinə yetirilir. İnşallah ki, biz də bu arzularımız da yerinə yetər. Siz demişən, Avropada ən çox tanınan Qarabağda ikinci neftçi klubudur. İnşallah, yaxın gələcəkdə artıq üçüncü olaraq tanınmış İrəvan klubu olar. İnşallah. Tam beyinlərə yazılmış səs alaca bir klub olaraq da biz də öz adımızı yaddaşlara yazdıraraq. Biz də Səs Televiziyası adından, həmkarlarımızın adından, dəyərli tarixi torpaqlarımızın adını daşıyan İrəvan futbol klubuna gözəl perspektivlər, uğurlar, qələbələr, zəfərlər arzu edirik və bugün bu klubun dirçəlməsində, inkişaf eləməsində zəhmət çəkən hər kəsə öz dərin minnətdarlığımızı bildiririk və arzu edirik ki, bütün bu arzularımız, dualarımız Allah tərəfindən eşidiləcəkdir və İrəvan klubu adını tarixə yazacaqdır. Hocam, sonda bir sözüm var. Buyurun. Mən başqa klublara da bunu arzuluyuram. Bizim klubumuz yani 4 vice prezidentdən ibarətdir. Klub prezidenti, vice prezident, fəxri prezidentimiz hörmətli millətvəkili Əziz müəllim və biz elə bir mehribanıq ki, Əbdüləli müəllimdir, Qasım müəllimdir, Ramin müəllimdir. Yəni başqa klublardakı kimi bizdə didişmə yoxdur. Bizim ancaq bu adın çəkdiyim cəhətlər var. Rəhim müəllim, mənim müəllimim, böyük ustadım. O başda olmaqla da yəni bizdə elə bir şey var ki, ancaq İrəvanın inkişafı, ancaq ölkə rəhbərimizin əziyyətinə uyğun bir, yəni göstərdiyi, bizə göstərdiyi dəstəyə görə bir komanda düzəldi. Bəli. Nəticə qoymaq. Nəticə qoymaq ki, yəni prezidentimizə bunu ərmağan eləmək. Biz inanırıq ki, bunu siz bacaracaqsınız. Hocam, mən bir dənə də arzularımdan biri oydu ki, mən İrəvan futbol klubunun 10 nömrəli maykasını cənab prezidentimizə təqdim edəm. Bu arzularımdan da biri budur. İnşallah, inşallah eşidilmiş olar bu arzunuz. İnşallah siz o arzunuzu necə deyərlər, real olaraq, həyatda olaraq cənab Müzəffər Ali Baş Komandanımıza, cənab prezidentə təqdim edərsiniz. Beləliklə, dəyərli tamaşaçılar, bugünkü gündəmin qonaqları İrəvan Futbol Klubunun prezidenti Zahid Niyazəliyev və İrəvan Futbol Klubunun vice prezidenti Qasım Süleymanov idi. Çox sağ olun, görüşənə qədər.